Burada Azərbaycan, xüsusilə də Azərbaycan deməzdim, Cənubi Qafqaz regionunda sülhün, təhlükəsizliyin təmin edilməsində maraqlı olan qüvvələr, hansı ki biz görüntü olaraq bunu belə görürük. Bunlardan biri də məhz Amerika Birləşmiş Ştatlarıdır və Amerika Birləşmiş Ştatlarından bu gözləntilərimizin olmasında da biz haqlıyıq. Çünki Amerika Birləşmiş Ştatları ilə Azərbaycan arasında çox sıx əlaqələr var. Azərbaycan ilə Amerika Birləşmiş Ştatları arasında həm terrorizmle mübarizə sahəsində, həm enerji sahəsində, həm insan hüquqları ilə sahəsində və bir sıra digər sahələrdə çox ciddi əlaqələr var və bu əlaqələr dövlət başçıları səviyyəsində yazışmalarda, telefon danışıqlarında və bir sıra digər rəsmi təmaslar zamanı inkişaf etdirilməsi ilə bağlı mövqe ortaya qoyulan münasibətlərdir. Təbii ki, bu məsələdə siz doğru qeyd etdiniz ki, Amerika Birləşmiş Ştatlarında həm Cənubi Qafqaz regionunda, həm də Azərbaycana münasibətdə deməli, bu məsələdə maraqlı olması qanuna uyğun bir şeydir və eyni zamanda burada çox tamamilə doğru vurğuladınız ki, Türkiyə faktoru var. Türkiyə kimdir? Türkiyə Amerika Birləşmiş Ştatlarının NATO-dakı ən yaxın müttəfiqlərindən biridir. Ümumiyyətlə, qərb dünyasının regionda ən yaxın müttəfiqlərindən biri olan Türkiyə dövlətinin Ermənistanla münasibətlərinin normallaşmasında elə məhz ən maraqlı olan qüvvələrdən biri də Amerika Birləşmiş Ştatları olmalıdır. Amma gəlin diqqət edək, biz münasibətlərin normallaşdırılması istiqamətində çox gərgin mübarizə aparırıq. İkinci Qarabağ müharibəsi bitəndən sonra, baxmayaraq ki, Ermənistan kapitulyasiyaya uğrayıb, Azərbaycan tam qələbə əldə edib, amma Azərbaycan tərəfi, xüsusilə də Azərbaycanın təmsil edən Prezident İlham Əliyevin simasında Azərbaycan regionda sülh təşəbbüslərini ortaya qoyub. Prezident İlham Əliyev Qalib Ali Başkomandandan, Müzəffər Ali Başkomandandan daha çox regionda sülhün, təhlükəsizliyin və sabitliyin bərqərar edilməsi, məğlub edilmiş Ermənistanla Azərbaycan arasında nəhayət ki 30 ildən sonra sülh sazişinin imzalanması istiqamətində özünün bütün fəaliyyətini, bütün imkan və bacarıqlarını ortaya qoyub, amma Amerika Birləşmiş Ştatlarının ATƏT-in Minsk qrupunu diriltməyə çalışan, onu eksumasiya edib, reanimasiya etməyə çalışan bir mövqeyinin şahidi oluruq. Təbii ki, mən düşünmürəm ki, bu Amerika Birləşmiş Ştatlarının yürütdüyü dövlət siyasətidir və eyni zamanda hətta onu da deyərdim ki, bu Amerika Birləşmiş Ştatlarının maraqlarına cavab verən bir siyasətdir. Təbii ki, biz bilirik ki, erməni diaspora və lobi təşkilatları dünyada çox güclüdür və xüsusilə də Amerika Birləşmiş Ştatlarında, Amerika Birləşmiş Ştatlarının kongresində və digər dövlət qurumlarında onlar çox böyük təsirə malikdirlər və bugün Amerika Birləşmiş Ştatları tərəfindən 25 avqust tarixində Cənubi Qafqaz nümayəndəsi olması ilə yanaşı, eyni zamanda Amerika Birləşmiş Ştatlarının dövlət katibi tərəfindən həm də ölmüş bir institutda həm sədr təyin edilməsi Filip Rikerin və ondan sonra regiona səfər edərək ilk səfərini İrəvandan başlayaraq sizin qeyd etdiyiniz kimi qondarma soyqırım abidəsini ziyarət etməsi əslində sülh danışıqlarına və eyni zamanda Amerika Birləşmiş Ştatlarının ən yaxın müttəfiq olan Avropa İttifaqı Şurasının prezidentinin özünün bütün səylərini ortaya qoyaraq 4 görüş keçirilməsi və sonuncu görüşdə sülh sazişinin mətninin müzakirə edilməsi ilə bağlı bəyanat verməsindən sonra belə Amerika Birləşmiş Ştatlarının bu sülh sazişi ilə bağlı prosesi ən böyük zərbəsi oldu. Mən düşünürəm ki, bu məsələdə Azərbaycanla yanaşı, eyni zamanda Türkiyə dövlətində sərt təpkisinin biz şahidi olacağıq və bu addımın əslində regionda gərginliyin artırılmasına və narahatçılığın daha da artırılmasına hesablanmış bir addım hesab edirəm. Bəlkə də bu, elə Filip Rikerin bir səfir kimi özünün təşəbbüsü ilə keçirilmiş bir ziyarətdir. Bu da ola bilər. Təbii ki, mən düşünmürəm ki, Ermənistana, İrəvana səfər edən bütün dövlət rəsmiləri məhz həmin o soyqırım abidəsini ziyarət edirlər və yaxud etməlidirlər. Çünki bu soyqırım bütün dünya tərəfindən, dünya dövlətləri tərəfindən tanınmayan bir soyqırımdır. Təbii ki, bəzi dövlətlər var ki, hansı ki Türkiyəyə qarşı və yaxud Azərbaycana qarşı mövqe sərgiləyirlər, onlar tərəfindən tanına bilər, amma bir mənalı şəkildə dünya tərəfindən tanınmayan bir soyqırıma aid olan, dırnaqarası soyqırıma aid olan abidənin ziyarət edilməsi əslində regionda gərginliyin artmasına hesablanmış bir addımdır.